Salam, hörmətli televiziya tamaşaçıları. Kanal S televiziyası bugünkü buraxılışını Qazax rayonuna həsr edib. Biz Qazaxda olduq. Qazax ədəbi mühiti ilə, Qazax aşıq sənətinin yaşadanlarla görüşdük. Şərq televiziyasından gələn yoldaşlar, başda İlkən müəllim, Azərbaycanın qeyrətlə qorunan qərb qapısına mən şairlər yurdundan sizi salamlayıram. Şəki televiziyasının bütün tamaşaçılarını salamlayıram. Qazağın və Şəkinin ədəbi mühitdə məndən qabaq hörmətli şairimiz Barat Məmdə deyə çox yaxınlığı var. Bir daha var olun, Allah elimiz obamızı sağ eləsin. Bütün Qazaq ictimaiyyəti adına mən Şəkilləri, eləcə də Şək televiziyasının o dinləyicilərini salamlayıram. Qazağın tərifini istərəm hər yana deyim, hər şəhərə, hər oymağa, cəm Azərbaycana deyim. Hər tərəf qonşulara xain hayastana deyim. Üst sümkür tərəfə güllü Gürcüstana deyim. Uca-uca dağlar aşıb dağlı Dağıstana deyim. Yoxlasan arxivləri çox qədimdən tarixi var. Qoca şair vidadisi Molla Pənah Vaqifi var, Vurğunu Osman İsmaili bir də Hüseyin Arifi var, İskəndərin, Sırəflin, Haştağının tərifi var, Kərəmi yad elə, Təbrizə, Tehrana deyim. Ələqaş Klinski el qeydinə qalan olub, bir çox vurub tutan onun yanında yalan olub, Fransanın kralından özünə orden alan olub, hara qoşun çəkib bilin ora talan olub, öz topu ilə alıbdır nişana deyim. Gəlin sizə isnat verim Salahlıda Ənnaf bəyi. Kəsmə günə adət imiş hər qonağa bir inəyi, gecə günü süfrəsinin yığılmayıb bol çürəyi, daş Salahlı Məmməd köxa nəil məyif nər biləyi, əyirlərə şılqam çəkib dolanım mərdana deyim. El görüb aləm bilib çayının üst elini dolanıb gəşt elə bölkəmizin hər elini, hamıdan əla bilib ərəb, rus, fars dilini görən istər bir də görə o gözəl midvari nənəni, Onun gözəl əsərləri yayılıbdır hər yana deyim. Bir az da söhbət açım Söyün bəyli Söyün bəydən. Elə bilə indirib pişallı höz onu göydən. Nökər naib nizam olub qulluğunda yer bəyirdən. Görənlər söylər ki, 100 qonağı gəlib hərdən. Haif onun yaş çatmayıb 90-a deyim. Kərəmdən necə seçimin gəl qara smaylı. Köroğlu təy meydan açıb harda olub qalmaqalı. Xam atın ayağına tək tutub vurub nalı. Belə cavan çətin olar, axtarsan da 100 mahalı. İnciyibdir xandan bəydən, keçibdir İrana deyim. Qulu deyər əzəldən də var qazağımın adı sanı. Saçı ilə maşın çəkdi paşa kimi pəhlivanı. Ədalət tək aşığı var, sazda çalır hər havanı. Neçə dəfə gəzib gəlib İranı, Turanı, hər bir yanı. Oxuduqca xoş ləhcəsi yayılır asmana deyim. Daşına, torpağına qurban olum. Şaxta vurmuş ağacın yarpağına qurban olum. Millətimdən olanların, qürbət eldə qalanların, bizdən soraq tutanların sorağına qurban olum. Oğulların nər oğlu nər, qızların qeyrətli həcər, ay paralı rəmzi zəfər bayrağına qurban olum. Bütün cahan, sana bakın bütün cahan,
saçam, ümitlər əşik saçam. Çırağımdan ay qurban olam, ay qurban olam, ay qurban olam. Ümitlər əşik saçam, çırağına qurban olam. Çırağına qurban olam. Sana bakır bütün cahan, məğrur dayan Azərbaycan, ümitlərə işıq saçan çırağına qurban olum. Çox sağ olun. Kərəmə lələyəm, qərbə yoldaş. Mən eşqin camını içmiş şairəm. Mən sözün şahıyam, sözün quluyam, sazın köynəyindən keçmiş şairəm. Dünya gözlərimdə bir yuxu, röya. Dünya məni görür gedib yuxuya. Dünyaya gəlməmiş, gəlib dünyaya, dünyadan köçməmiş, köçmüş şairəm. Barat sadiq qalıb öz adətinə, aldanmaz dünyanın zər zinətinə, könüllər mülkünün ziyarətinə evdən baş götürüb qaçmış şairəm. Mən bu şeiri təsadüfən demədim. Doğrudan da hər bir sənət adamı öz könül dünyasına üz tutanda hansısa sənət əsərləri meydana gəlir və öz oxusunu tapıb, tapmamaq indi o sənət əsərinin hansı səviyyədə olmağından asıl olur, zamanın hökmündən asıl olur. Amma mən onu demək istəyirəm ki, bizim birinci xoşbəxtimiz odur ki, şairlər vətəni adlanan bir yerdə yaşayırıq. Bu Qazax mahalıdır. Səməd Vurğun vaxtı ilə buranı şairlər vətəni bizim tərəflər deyə öyüb, sevib, tərənnüm edib və amma biz bilirik ki, Azərbaycan xalqı şair xalq kimi tarixdə tanınıbdır. Ona görə də mən buradan Şəki televiziyasının bu hazırladığı verdiyi imkandan istifadə edib bütün Şəkili dostlarımızı, tamaşaçıları Qazaxdan salamlayıram. Orada mənim Şəki ədəbi mühitinə, yəni yazıçılar bilir, Şəki bölməsinin sədri kimi rəhbəri eləyən çox görkəmli, mütəfəkkir şairimiz yaşayır, Vaqif Aslan. Vaqif müəllim, səni salamlayıram buradan. Oradakı digər qələm dostlarımızı salamlayıram. Və mən özüm burada yazıçıların Qazax bölməsinə rəhbər edirəm. Onu deyim ki, Şəki bölməsi ilə Qazax bölməsi arasında çox sıx əlaqə var. Olub ki, biz orada olan tədbirlərdə iştirak eləmişik. Olub ki, Vaqif Aslan oranın şairləri ilə Qazaxa gəliblər. Qazaxda keçirilən ədəbi tədbirlərdə iştirak eləyiblər. Kitab təqdimatlarında iştirak eləyiblər. Yəni, digər bölmələrlə də belə əlaqələrimiz var. Və mən deyim ki, 1993-cü ildən mən yazıçıların Qazax bölməsinə rəhbər edirəm. Bu bölmə 5 rayonu əhatə eləyir. Yəni, bunun haradasa sferası bu dərəcədədir. Və bu zonada, bu bölgədə olan ədəbi qüvvələrin üzə çıxarılması üçün, xüsusən ədəbi gəncliyin yetişməsi üçün lazımınca işlər görmüşük. Elə yeri gəlmişkən, mən deyim ki, keçən il Cənab Prezident İlham Əliyevlə olan görüşdə bir təklif elədim Qazaxda Ədəbiyyat Müzeyinin tikintisindən bağlı. Cənab Prezident bu təklifi çox yaxşı qəbullədi, çox müsbət təklif kimi qiymətləndirdi. Az keçmədən bu müzeyin tikintisindən bağlı 5 milyon manat vəsait ayrıldı və o müzeyin tikintisi davam edir. Burada şairlər panteonu adlanan yerdədir o müzey və artıq 3 mərtəbədən ibarət o binanın tikintisi başa çatıbdır. Yəqin gələcəkdə onun içinlə bağlı olan məsələlər həll olacaq. Yəni biz belə qərara gəldik ki, Qazaxda bir sənət məbədi yaradılsın. Buraya gələnlər, buradan yetişən sənət adamları haqqında geniş təsəvvür əldə etmək üçün həmin o müzeyə təşrif buyursunlar.
o müzeydə onların əlyazmalarından, kitablarından, geyim şeylərindən və yaxud yazı ləvazimətindən nədən isə, yəni onlara aid əşyalarla əyani şəkildə tanış olsunlar. Və isə bilirəm ki, bu iş çox müvəffəqiyyətlə gedir və dediyimiz şəkildə də alınacaq. Qazaxda tarixən bilirsiniz ki, çox məşhur şairlər yaşayıb yaradıblar. Vidadi dövründən, Vaqif dövründən bəri Üzü Səməd Ruhuna qədər olan şairlər nəslinin şeirlərini toplayıb bir toplu halına gətirdik və Şairlər Vətəni Bizim Tərəflər adlı bir ədəbi toplu buraxdıq. Daha doğrusu antologiya buraxdıq. Və bu antologiya 1910-cu ildə buraxıldı və həmin ildə də buraxılmağının bir səbəbi oydu ki, bilirsiniz ki, Mədəniyyət Nazirliyi növbə ilə müəyyən rayonları ya Əfsanələr şəhəri adlandırır, elə deyilmi? Ya Sənətkarlıq Mərkəzi elan edir, ya da folklor paytaxtı. Amma Qazax da 10-cu ildə folklor mərkəzlərindən biri elan olduğuna görə biz elə Mədəniyyət Nazirinin həmən o çağırışına səs kimi həmən antologiyanı hazırladıq və orada 150-dən çox tanınmış, yəni elə belə şairlərin yox, daha çox tanınmış şairlərin lazım şəkildə şeirlərini, sonra Qazaxdadır adlı bir antologiya hazırladıq, sonra ayrı-ayrı Akstafada, Qazaxda antologiyalar hazırlayıb çap eləmişik. Bizim əsas məqsədimiz ədəbiyyat sahəsində, ədəbiyyatla bağlı sahədə Səməd Vurğunun dediyi istiqamətdədir. Səməd Vurğun deyildi ki, şeir mənim idealımdır. Yəni, şeiri ideal bilməsəm, bu xalqa heç nə deyənməzsən, bu xalqa heç nə verənməzsən. Və mən yeri gəlmiş elə ölməz şairimiz Bəxtər Vahabzadənin bir fikrini də burada hallandırmaq istəyirəm. O deyirdi ki, onunla bununla bitib söhbətim, özümlə söhbətim tükənən deyil. Ədəbiyyat bax budur. Kimisə nə nəsə söhbəti bitir, amma ədəbiyyat adamı özünlə söhbət eləməyə başlayır. Füzuli demiş, özünü, əslini tədqiq eləməyə başlayır və özünün əslinin tədqiqi də onun dolduğu yerin tədqiqinə çevrilir, o torpağın tədqiqinə çevrilir, o millətin tədqiqinə çevrilir. Bütövlükdə böyük mədəniyyət hadisəsi olur və deyim ki, bax, mən ədəbiyyat adamı olmaqla bir öyünç hissi keçirirəm və həm də ona görə öyünürəm, sevinirəm ki, təkcə mən bir ədəbiyyat adamı deyiləm, təkcə bir filial rəhbəri deyiləm, həm də mənim çox gözəl dəyərli sənət dostlarım var. Bəyvəl adını səhətdiyim Vaqif Aslan bizim çox dəyərli şairlərdən biridir. Özü də çox müvəffəqiyyətlə o da bir çox rayonları birləşdirən həmən ədəbi məclisi inkişaf elətdirir. Orada ədəbiyyatın deməli istiqamətinin müəyyənləşməsində çox işlər görür. Mən istərdim ki, gənclərlə bağlı da müəyyən fikirlər deyəm. Deməli, gənclik yoxsa biz də yoxuyuq. O, Məmməd İsmailin bir yaxşı sözü var ya, deyir ki, bizdən sonra gələn nəsil, əgər sizin nəfəsiniz bizim kürəyimizi isitməsə, yandırmasa, onda biz olmamışıq. Deməli, haradasa 21 ildir mən bu bölməyə rəhbər edirəm və bu dövrdə ayrı-ayrı müəlliflərin şeirlər kitabı çıxıbdı, təqdimat mərasimləri keçirilib, böyük şairlərin yubileyləri, anım günləri keçirilibdi və mən əlbəttə, bunları sadalamaq fikrində deyiləm. Əsas məqsədim odur ki, burada doğrudan sənətə dəxli olan hansı şairlər yaşayır? Təkcə, şeir kitabı çap olunmaqla, hələ kiməsə bir ya şair demək olmaz və yaxud bir qələm əhəl demək olmaz. Amma mən deyim ki, bizdə bu cür həqiqi mənədə öz qələmini tanıtmış sənət adamları var, şairlər, yazıçılar var. Onların sırasında mən ustadımız Ələddin İncəlinin adını qeyd eləmək istəyirəm ki, rayonda yaşasa da uzun müddət burada fəaliyyət göstərsə də, hal-hazırda da sağ-salamatdır, 80-i keçib yaşayır. Amma həməşə bizlərə və eləcə də gəncliyə örnək olubdur. Mənlə birlikdə filialda ədəbi məsləhətçi işləyən Bilal Qocanın adını qeyd eləmək istəyirəm. Yazıçılar Birliyinin üzvlərindən Saqif Qaratorpağın istedadına, Mustafa Rasimoğlu istedadına deməli çox sayğı ilə yanaşırıq. Gənclər arasında Akstafada yaşayan Şahinə Könül adlı bir qız var.
həm Yaşlılar Birliyinin üzvüdür, həm prezident təqaüdçüsü olubdur. Və istedadı haqqında çox yüksək fikirlər söylənilibdir. Və deyim ki, son vaxtlar prezidentimizin o ədəbiyyat muzeyi ilə bağlı verdiyi sərəncamın o preambulasında verilən sözlərə cavab olaraq biz gənclərə diqqətimizi artırmışıq. Orada yazılıb ki, bu muzey həm də ona görə açılır ki, Qazax mahalında yeni ədəbi gəncliyin formalaşmasına istiqamət versin. Bir örnək olsun. Bax, bu baxımdan biz bölmədə ayda bir dəfə gənclərlə bağlı bir poeziya günü keçiririk, gənclər günü keçiririk və onu aparıcılığını da, bütün təşkilatçılığını da Talih Mansur adlı bir gəncə tapşırmışam. Sözsüz özümüzün iştirakimizlə onu həyata keçiririk və deyim ki, buraya gələn istedadlı gənclər əsasında o Talih Mansurun adını qeyd edə bilərəm və yaxud Şahinə Könüllə yanaşı Elməddin Nicat və Rəsli Kəlbəcərdəndir. Şəmkirdə yaşayır, bizlə əlaqələr saxlayır və ilk kitabı çap olunubdur. Akif Səməd adına mükafatı layiq görülübdür. Elnara Nur adlı bir çox istedadlı bir qızdır, birinci kurs tələbəsidir, Gəncədə təhsil alır. İlk kitabı çıxıbdır, ona çox böyük ümidlərlə baxırıq. Tovuzdan dəsli və Tovuzdan Məhəmməd, Nəbi adlı gənclər bizlə əlaqə saxlayırlar. Rüfət Axıntılı adlı bir gənc var ki, onun da istedadına inanırıq. Və burada xüsusilə qeyd eləmək istəyirəm ki, bu yaxınlarda yadınızda olar, Respublikada gənclər ikinci forumu keçirildi. Böyük sənətçilər, o Türkən Şora, nə bilim, gəldilər, orada iştirak elədilər. Ayrı-ayrı sənət sahələrində olan görkəmli adamlar orada iştirak edirlər. Qazaxdan Talih Mansur, Axıstafadan deməli, o dedim, Rüfət Axıntılı, sonra Şahinə Könül, o Kəlbəcərri, deməli, Elməddin Nicat həmən tədbirdə bizi təmsil edir. Yəni, bölməni təmsil edirlər, çox ləyaqətlə də təmsil edirlər, çox razı halda da gəldilər. Yəni, ədəbi dərslər aldılar, gəldilər və ondan çox ürək dolusu da danışırlar. Bilirsiniz ki, Dünya Gənc Türk Yazarlar Birliyi var. Bizim ona çox hörmət elədiyimiz şair dostumuz Əkbər Qoşalı başçılığı ilə. Dünya Gənc Yazarlar Birliyinin də buraxdığı almanaqlarda bu gənclər hamısı təmsil olub. Bu yaxınlarda elə onun yeni bir almanaqın yeni sayışıqızı görüb bölgələrdən səslər adından. Və orada dediyim o gənclərin hamısının şeirləri çap olunubdur. Yəni, Ulduz jurnalında, Azərbaycan jurnalında çap olunurlar. Sonra özümüzlə baxan bunları yeri gələndə televiziya kanallarına aparırıq, ictimai kanala çıxardırıq o ədəbi verişlərlə bağlı. Yəni çalışırıq ki, özümüzdən sonra yeni bir ədəbi gənclik gəlsin. Yəni bizi əvəz edə biləcək gənclik formalaşsın və bu sahədə bax, işlərimiz pis getmir. Sonra ayrı-ayrı xüsusi buraxılışlar eləyirik. Məsələn, el bilir ki, sən mənim sən adlı Yazıçılar Birliyi Qazax filialının vaxtı ilə buraxdığı buraxılışın adını çəkə bilərəm ki, orada 10 nəfərdən çox, 12 nəfər şairin şeirləri hər birinə 2 səhifə verilməklə öz əksini tapmışdı. Yəni, dediyim kimi, şeiri, sənəti biz çap etdirdiyimiz kitablarla, yaxud buraxdığımız buraxılışlarla və yaxud Arab mərkəzi mətbuatda və yaxud digər almanaqlarda çap olunmağımızla ölçmürük ona olan münasibəti. Ona ideal kimi baxmağımızla ölçürük. Sənətə biz çalışırıq ki, ideal kimi baxan gənclər gəlsin. Ədəbiyyatın, sənətin qədrini bilən insanlar gəlsin. Mən hərdən fikirləşirəm. Əlbəttə, hər yerdə olduğu kimi Azərbaycanda da ədəbi mühit elədir ki, sözsüz zigzaqlarla inkişaf edir. Sözsüz yeri gələndə belə götürək tənqidi fikirlər də ortaya çıxır. Və bunlardan da nəticə çıxarılır. Deyim ki, ədəbiyyata nəfəs vermək lazım ikən, ədəbiyyatın nəfəsini kəsməklə məşğul olanlar da var. Məqsəd ədəbiyyata nəfəs vermək olmalıdır. Və çox şükürlər olsun ki, biz bu missiyaya xidmət edirik, biz bu missiyanı yerinə yetiririk ki, ədəbiyyat təzələnsin, ədəbiyyat təzə nəfəslərlə zənginləşsin ədəbi aləm. Mən özüm yaradıcılığımı davam etdirirəm. Son vaxtlar, lap yaxın günlərdə təzə bir şeir kitabım çıxıbdı, indi onu verəcəm sizə. Ruh Gəmisi adlanır bu şeir kitabım.
Və demək olar ki, o kitabıma son illərdə yazdığım təzə şeirlər salınmışdır. Və mən həm oradakı şeirlərdən ikisini mən sizə təqdim eləmək istəyirəm. Orada Nəsimi Türbəsi önündə adlı şeirim var. Mən istəyirəm onu sizə təqdim eləyəm. Mən də yanındaydım bəzmi əzəldə. Ruhkən söylədiyin bəliğəm babam. Mən idim Nəsimi mənəm deyən gənc. Onda da var idim bəli. Mən babam, türbənin önündə daim durmuşam, amanat deyiləm, qaim durmuşam, olub yeddi qatı göyün durmuşam, yerin təki qədər dərinəm, babam. Həmişə yanında olmuşam sənin, yanında kəmala dolmuşam sənin, balağam, balağam bilmişəm sənin, göyərən qolunam, əliğəm, babam. Mən şeir yazmıram, səni gəzirəm. Mən dan içindəki danı gəzirəm. Mən sənin dediyin dini gəzirəm. Mən elməm, mən eşqəm, təlimem, babam. Gəzib könüldə qəm, gəzib gözdə nəm. Gərək gizlənməyəm, gərək gizlənəm. Mən gizlin aşkaram, aşkar gizlinəm. Açılmaz açımın sirrinəm, babam. Səni elə duydum. Qubarlanıram. Ah, sənə kim qıydı? Qubarlanıram. Səni elə sevdim, ölsəm, sanıram, Nəsimi söyləsəm, dirilləm. Babam, adı bir olanın, min adı mənəm. O Kəbədir, mənəm, min adı mənəm. Bütün həyatların həyatı mənəm. Bütün ölümlərə ölüməm. Babam, gəlmişəm, görsünlər çıxmıyıb canın. Saralıb, sönmüyüb günəşi darın. Gəlmişəm, kəsilsin tökülən qanın, dur geyin, soyulmuş dərinəm, babam. Siz özünüz də bu şehirdən gördüyünüz kimi, bəli, şeiriyyət yolu onu tələb edir ki, biz gərək ustad ətəyinə yapışaq, biz gərək daima öyrənək. Klassik ədəbiyyatı dəqiqliklə öyrənmək lazımdır. O klassik ədəbiyyatı bilmədən, müasir ədəbiyyatı yaratmaq mümkün deyil. Əlbəttə, indi bilirsiniz ki, ədəb aləmində bu postmodernistlər deyilən, xüsusən gənclər arasında belə qüvvələr var. Bunlar bəzən fikirləşirlər ki, əvvəlkin üstündən xətt çəkək, yəni nəsə yeni bir şey yaradacaq. Avropa demək, o ədəbiyyatına uyğun şəkildə həqiqəti daha düzgün əks etdirən çox qəribədir. Adam bəzən təəssüflənir ki, axı köhdən ayrılandan sonra o budaq nə eləyə bilər? O kök, o budağa bağlı olmalıdır, o budaq o kökə bağlı olmalıdır. Bunsuz mümkün deyil. Səmətdir onu sevmədən, Bəxtər Vahabzadəni sevmədən, dərk eləmədən, dərk etdirmədən, sənətdə Xəlil Rzanı sevmədən, sevdirmədən, sənətdə yeni söz demək mümkün deyil. Qoy kimlərsə elə başa düşür ki, mümkündür. Qoy, bəyək Vaqif Aslanın adını çəkdim mən. Orada Rəsul İlməddin oğlu da var, bizim qələm dostumuz. Yəni, burada başqaları da var. Hətta mənim əsli Şəkidən olan Qiymət Məhərrəmli adlı, çox hörmət elədiyim Elimiz Günümüz adlı qəzetinin baş redaktoru var. Onun da mən burada sayğının adını çəkmək istəyirəm. Yəni, bunlar o adamlardır ki, və mən də elə o adamam ki, və bizi də birləşdirən o məqamlardır ki, biz o klassikaya bağlıyıq, biz kökümüzə bağlıyıq, biz öyrənirik, öyrətməkdən çox öyrənirik. Bax, elə bu məqamda Vaqif Aslanı ona görə xatırladım ki, Vaqif Aslanın hələ özü tam xalqa, ədəbi aləmə tam tanıtdırılmıdır. Onun 4 cildlik kitabları çap olunubdur. Bu kitablar haqqında danışmanın zamanı nə vaxt olacaq? Bu kitablar haqqında hətta onun dramaturqluğu da var. Gözəl publisistdir, gözəl şairdir. Bütün əsərlərini oxursan, hamısı o əsərlərdə tarix var, fəlsəfə var. Bu əsərdəki fəlsəfə yoxdur, tarix yoxdur, elm yoxdur. Əlbəttə o əsər deyil. Bir dəfə elmin adını çəkdim. Deməli, Nizami Cəfərov xatırlayır ki, bir gecə yatırdım, gecə sağa düşdü, gördüm, telefonum zəng çaldı. Dedim, bu kim dili dalbadal zəng eləyir? Axı, telefon məni qaldırdı yuxudan. Götürəndə gördüm, İsa Muvanın adı, xalq yazısı. Dedim, İsa müəllim,
Xeyir olub gecənin bu vaxtı. Dedə, Nizami. A, yatmaq vaxtıdır mı? Dedim, nə var, əsdə sıra düşdü, yatmaq vaxtı deyilmi? Dedə, onu demirəm, ədəbiyyatda elmilik yoxa çıxır. Harə baxırsan sən? Niyə yatıbsınız? Deyənə deyir, mən də zarafat dedim, ay üstad, valla sabahdan özüm o işlə məşğul olacağım. Zarafat deyənə olsa da, amma burada çox ciddi məsələ var. Bir gün yanıma bir gənc gəldi. Dedim, haralsın, ha? Dedi ki, mən Muğanlı kəndindən. Hası ki, bizim Muğanlı kəndi İsa Muğanlıları verib ədəbiyyatımıza. Dedim, İsa Muğanlıları tanıyırsan, onun hansı əsərini oxuyursan? Qayt dedi, heç bir əsərini. Dedim, aç qapını, çıx get. Dedi, niyə? Dedim, aç qapını, çıx get. Dedim, aç qapını, çıx get. Ədəbli şəkildə də dedim, xahiş edirəm, onda nahaq gəlibsən, qayıt get. Dedi, niyə əməllim? Dedim, axı, sən nədən ötəri yazsın? Yazırsan ki, səni tanısınlar da. Və səni sayanda bu xalqı tanısınlar, düzdür. Bəs bütün xalqımızı dünya tanıdan yazıçılardan biri, İsa Muğanlı, o Muğanlı ki, həmən Muğanlı kəndindən çıxıbdır. Sizin həmən gəldiyin kənddən. Aa, mən, Barat müəllim, başa düşdüm, dəni bağışlayın, qələt eləmişəm, səhv eləmişəm. Dedim, yox, sözümüz sözdür. Şeir gətirirsənsə, indi baxmayacaq ona. Gedərsən İsa Muğanlı'nın Səz povestini oxuyarsan, tütək Səz povestini oxu, hələ onları. Sonra gələrsən mənim yanıma, mən də sənin şeirlərini oxuyacağım. Və lazımsa köməkləyəcəm. Bir aydan sonra gəldi ki, oxudum, onu da oxudum, bunu da oxudum. Suallar verdim, gördüm, oxuyubdur. Və dedim, indi şeirlərini gətir, oxudum və çap elətdim, köməklədim. Biz nə əlaqə saxlayır? Ümumiyyətlə, mən sizə bir şey deyim. Ədəbiyyatın haqqında düşünəndə Əli Kərimin deməli, bir xatirəsi də yadıma düşür. Deməli, Əli Kərim deyir ki, bir dəfə bir belə bir mənzərənin şahidi oldum. Əslində, həyat da belədir, sənət aləmi də belədir. Gördüm ki, əkin yerində bir kişi bir ştil əkir. Ştil əkir. Deməli, bunun diqqətini nə çəkibdir? Ştili əkən kişinin kölgəsi ştilin üstünə düşübdür. Əkdiyi ştilin üstünə düşübdür. Hələ balaca daxil. Bir müddət keçəndən sonra, neçə ildən sonra deyil, oradan kesirdim. Gördüm, indi o ağac, o ştil böyüyüb ağac olubdur. İndi onun kölgəsi düşübdür. Onun kölgəsində nə qədər adamlar oturub dincəlir. Fikirirsiniz. Demək, doğrudan da belədir. Əvvəlcə sənin özüyün bir kölgən düşməlidir. Əzab çəkməlisən, əziyyət çəkməlisən, nəyin səhvində zəhmət çəkməlisən və sonra onun bəhrəsini görüb həmən o çəkdiyin əziyyətin kölgəsi sənin üzərinə düşür. Eləcə də bütövlükdə o xalqa kömək eləyən, dəyər verən kölgə olur. Bax, bu baxımdan götürəndə şeiriyyət sahəsi indiki zamanda, müasir devirdə daha çox oxumağı, daha çox Füzul demiş, əslini, nəslini, özünü tədqiq eləməyi tələb eləyir. Və bundan bağlı mənə bir şey gənclərə bunları tövsiyə edirəm. Bizim ədəbi əlaqələrimizdən bayaq danışdım. Akstafada bizim Yazıçılar Birliyinin Qazax bölməsinin nəzdində ayrı-ayrı ədəbi məclislər fəaliyyət göstərir. Akstafada Hüseyin Arif adına ədəbi məclisi fəaliyyət göstərir. Qazaxda Vurğun ədəbi məclisi fəaliyyət göstərir. Hətta kəndlərdə də ədəbi məclislərimiz var. Tovuzda Varislər ədəbi məclisimiz var. Bu məclislərdə, əlbəttə keçirilən məclislərdə yeni ədəbi qüvvələr üzə çıxır. Onların deməli, ədəbi yazıları oxunur, müzakirə olunur, dediyim kimi. Və bütövlükdə biz çalışırıq ki, Azərbaycan ədəbiyyatına təzə nəfəs gəlsin, təzə səs gəlsin. Və mən elə, bax, bu ovqatından da elə bir dua xarakterli şeirimi xatırladım. Həmişə olduğu tək bu göy yeri saxla. Ey yaradan, mənə də biraz əl yeri saxla. Sən sir içində sirsən, sən bir içində birsən, sən məni çox sevirsən, açma, bu sirri saxla. Çox olsa da günahım, gəl, özün ol pənahım. Öldür məni Allahım, qələmidir saxla, qələmidir saxla. Əgər sonda hər şey bu qələmə dönməyəcəksə, yəni bu anda, bu duaya dönməyəcəksə, yazmanın heç bir mənası yoxdur. Mən belə başa düşürüm. Yəni, ədəbiyyat, bilirsiniz ki, Quranda Allah qələmə andı çıxdı. Biz hamımız gəlirik, yaşayırıq, yaradırıq, dünyadan köçüb gedirik və biz də köçüb gedəcəyik. Amma
Nə diri qalmalıdır? Tək ki, qələm ölməsin. Tək ki, saz ölməsin. Tək ki, söz ölməsin. Tək ki, ruh ölməsin. Bax, ədəbiyyatda mənə gəlir ki, qarşıda duran ən mühüm, önəmli vəzifələrdən biri budur. Brodskinin bir sözü yadıma düşür. Deyir ki, mürəkkəb qandan təmizdir. Mən də belə söyləyəm. Mən bu fikirə razıyam. Doğrudan mürəkkəb qandan təmizdir. Yəni, mürəkkəb ya, elə şeyləri yazır ki, o bəzən, belə deyək dənə, əsrlərdən əsrə keçib gedir, tarixi yaşadır, ruhu yaşadır, xalqı yaşadır, yəni, milləti formalaşdırır. Məsələn, adicə bir şey deyim, bəzən fərqinə varmırıq. Deyir ki, alimin bir damla mürəkkəbi şəhid qanından üstündür. Kimsə bunun fərqinə varmır, amma fərqinə varanda görürsən ki, bu o deməkdir ki, əgər alimin vaxtı ilə dediyi sözə qulaq assaydıq, bu qan tökülməzdi, şəhidlər də olmazdı. Yəni, qələmlə yazılanlara vaxtında qulaq asılsaydı, qələmin səsi eşidilsaydı, Şəhriyarın bir fikri var, şair susanda toplar, topların bayramıdır. Aman günüdür, şair susmasın. Növbəti havanın sözləri Elçin müəllim, bizim hörmətli şairimiz Barat müəllimləndir. Öyle bilim, Osman Sərvazov. Demək, bu Qazaq cəmadı, Qazaq ictimaiyyəti bilir ki, mən bütün toyları demək olar ki, Barat müəllimin sözünlə açıram. Oğlan qız toyunda, əlində dolu cam var bu oğlanın, bu qızın. Yazısını yazan var bu oğlanın, bu qızın. Tanırım keyflər durulsun, toy olsun, toy vurulsun. Gözün üstündə olsun bu oğlanın, bu qızın. Odulu, ocaqlı olsun. Başında ağlı olsun, düz yedi oğlu olsun bu oğlanın, bu qızın. Uca baxtını görək, uca taxtını görək, qoca vaxtını görək bu oğlanın, bu qızın. Bütün balalara biz xeyir doyu Barat müəllim sözünlə veririk. Eşq olsun Barat müəllimə də, bizim yazarlara da. Sən dili sevməkdən, gül də səni sevə, gülü sevməkdən, olanda vətənini eli sevməkdən macalın olmayan şair olasan, fələk yeni qurğu planlaşdırar, ürək puç eyləyər, yalanlaşdırar, şairi gözəllər cavanlaşdırar, qocalıb ölməyən şair olasan. Oh!
barat bilməyəsən ömründə sağ sol. Əgər xalqınsansa min yaşa var ol. Nə ola soyalar dərini min yol, acalın olmayan şair olasın. Barat müəllimə də can sağlığı, bütün tamaşaçılar da çox sağ olun. Demək, Quranda belə bir ifadə var. Evə qapılarından daxil olun. İnanırsınız, mən hər dəfə bu sözü rastgələndə fikirləşmişəm, biz evə hardan daxil olurlar? Qapıdan daxil olurlar da. Amma sən demə, o ki, deyirlər ki, Quranın hər bir ayəsinin 7 qatı var. Söhbət burada həmən qatlardan gedir, bizim ondan xəbərimiz yoxdur. İmam Hüseyin haqqında bir kitabda mən rast gəldim. İmam Hüseyin bu məsələni açır, deyir ki, zahirə ki, bu biz dediyimiz ev, biz dediyimiz qapı deyil. Allahın kəlamında Allah deyir ki, evə qapılarından daxil olun. Bu biz dediyimiz bu ev, bu qapıdan getmir söhbət. Sən demə, ev nəymiş? Ev insanın cismidir, qapı onun könlüdür. Nə qədər gözəl. Ədəbiyyatda da belə olmalıdır. Ədəbiyyatın da qatı olmalıdır, sözün də qatı olmalıdır. Bu yoxdursa, hər dəfə o şairi qayıdıb oxuya bilməzsən. Füzuli niyə hər dəfə oxuyurlar? Çünki Füzulidə hər dəfə yeni bir şey tapırlar. Niyə Nəsimini, mən niyə hər dəfə qayıdıb az gözündə oxuyuram? Çünki Nəsimi də hər dəfə təzə bir şey tapıram. Nəsimin nəyin üstündə açdılar? Güya bu Ənəl Haq dedim, Allah mənəm fikrini dediyinə görə güya bir kişi açdılar. Elə deyil axı. Elə deyil. Bu kişinin düz oxumamışdır. Bu kişi yazır ki, Həqdən Ənəl Həq deyib gəlmişim. Mən hələ ruhlar aləmində, o bəz məzəldə, əzəl məclisində, ruhlar məclisində Ənəl Həq deyib gəlmişim. Bir başqa yerdə deyir ki, Ənəl Həq, Ənəl Həq, dərdin dəvası nədirsə o deməkdir. Bir başqa yerdə deyir ki, Ənəl Həq, əhdi peyman deməkdir. Aşı, sən bunu nə... Ən Allah mənəm Allahdır. Musa turda olanda, orada... Yanan ağacı gördük, qorxdu da, bilirsiniz, uzun əhvalatını danışmıram. Onda alovdan səs gəldi. Musa, mən Allaham, qorxma. Ən Allah. Musa, ən Allah, mən Allaham. Bu tamam başqa bir şeydir. Ənəl Həq isə tamam bir başqa şeydir. İndi mən bu barədə laf çox danışardım, amma indi verişin verdiyi vaxt yəqin imkan verməz. Yəni, mən buradan səslənirəm. Kim həqiqi mənədə böyük şair olmaq istəyirsə, böyük sənətkar olmaq istəyirsə, geçsin Quranı təzədən oxusun. Çünki Xaqanı deyir ki, Quranı bilməyin özü böyük sənətkar olmağa bərabərdir. Yəni, Quranı kim dərindən bilibsə, o böyük sənətkar olmaqdır. Dinin tarixini, təkcə Quranı yox, ümumiyyətlə dinlər tarixini, dillər tarixini, ümumiyyətlə tarixi, fəlsəfəni, görürsünüz, klassikanı kim dərindən bilib onlar? Bizdə isə çox üzdən gedirik. Məsələn, Xaqanı gör, nə deyir? Allah məni qaldırmışdır. Sən Allah qaldırmışsa, hərə qalırsan? Gərək Allahdan sənə o ırsat yəsin. Allah məni qaldırmışdır. Könlüm göyü dolaşmışdır. Mənim cismim bu dünyanın o tayına yol açmışdır. Yəni, hər iki dünyada artıq mən varam. Və Allah məni qaldırdığına görə. Və yaxud bəyək könüldən danışdıq. Mən Xaqanı da rast gəlmişəm. İndi bəzi mənbələrdə deyir ki, Allah ilk dəfə əqli xəlq elifdir. Amma Xaqanı deyir ki, mənə gəlir ki, Allah ilk dəfə könlü xəlq elifdir. Mən də bunun tərəfindəyim. Nədən? Elə yazdığım şeyirdə də bu öz əksini tapır. Gəlib xəbər yetirdi, çapa-çapa atırlar, Allaha sözün olsa könlə də çatdırar. Biləsən gərək bilə, gələsən gərək bilə, çatanlar könlü ilə hər məqama çatdılar. Çox oldular az halda, qəm azalda, azalda. Yatdılar hər məzarda, dərd azarı atdılar. Getdilər içib badə, haqqın yolunda bada. İtdilər bu dünyada yeri göyü tutdular. Atırlar tapıf yolu, atırlar öpüf yolu, atı könülə doğru çafdılar, hey, çafdılar. Yol budur, könüldən könülə. Vaqifdə də var, könüldən könülə. Yollar görünür. Düzdür. Yəni, insan könlünü tapanda artıq özünü tapır. Kim ki könlünü tapıyıb, kim ki könlündən uzaq düşüb. Hətta mən, deyəsən, səhv elə bilərəmsə, hafizlə rast gəldim ki, könlümü əlimdən vermişəm, Allahım, yalvarıram onu, nə qaytar? Qasırmışam əlimdən könlümü.
Beyat Bey hemen birinci defa dediğim şehirde deyir ki evden baş götürüp neden ötürü kaçmışam könülleri ziyaret etmek için. Bundan gözlerine ziyaret olur. Aslında öyle edebiyat bir vasitədir de könülü ziyaret etmek için. Qələmə baş eğmek için. Allah'ın andına sadık kalmak için. Allah'ın andını təkrar eləmək için. O andı həqiq Allah'ın yarattığı insan kimi qəbul edib o ideala çevirmek. Necə Səmətovun deyir ki, şehir mənim idealımdır. İdeala çevirmek, yola çevirmek, amala çevirmek, kemala çevirmek. Mən belə sevirəm. Və bir şehir nədə fikrimi yekunlaşdırmaq istəyirəm. Adamam söyleyen, Adəməm deyən, daşısan sinəndə, sən ürək daşı. Tulla ayaqlara bu daş ürəyi. Götür ayaqlardan o ürək daşı. Yaşamaq istəsən, işin yaş olar. Yaratmaq istəsən, günün xoş olar. Biri başa dəyər, biri baş olar. O fələk daşıdır, bu məhək daşı. İnsana demirəm, mənim baratım, quyuya da hesabat quyu qazmadım. Mən ömür sürmədim, şeir yazmadım. Qoydum köhnə üstdən gələcək daşı.